Görün, çayın məcrası hardasa 30 metr aşağı düşür. Bax, bu ərazi 30 metr aşağı düşür. İndi qaldırıblar bu tərəfə. Burada işlərin getməyi xatirinə. Qara beli yumaq xatirinə suyu keçib qaldırıblar bu səviyyə. Onda ki, baxın, görün. Söhbət yazı gedən həmin familin, Hakim müəllimin hər iki oğlunun kariyerləri üzü bu tərəfə tutmuş, yan yana iki dənə böyük kariyerdir. Bu ərazini, o bir ərazilərdə harca 10-15 metr dərinliyə düşsə, burada buraya harca 50-60 metr dərinlikdə artıq çayın məcrasından da dəfələrlə aşağı yer reliefini aşağı salıb. Bax, bu görün nə qədər aşağı çayın səviyyəsini sağ görün, nə qədər buradan qum çıngıl çıxardıblar. Bax, görün, bax. Yüküm düşür bu tərəfə. Baxın. Oradan bura harca 50-60, bəlkə də çox olar, 70-80 metr olar. O məsafə. İndirdiyi. Orta tərəfdə görünür qum, həmin tikinti materiallar, şeydən çıxmadığına görə, qum çıngıl çıxmadığına görə ortanı saxlayır. Burada bir suyunu yaradıblar. Bu tərəfə təsəvvüki o tərəfi qoruduqlar. Onu görürsünüz, sayın səviyyəsini. Yəni, bu tərəfə göl yaradıqlar. Göl yaradıqlar, buradan da ən dəhşətlisi budur. Kariyerlərin içində ən dərin qazılmış, ən aşağı səviyyədə, ən dərinliyə dərinlikdən materialların çıxarılması da bu ərazidə yaşanır. Bax, hər ikisi bu Akif müəllimin oğlanları, Famil və digər oğlunun obyektləri. Bax, o qədər bu obri digər oğlunun obyektləri. Görün, bax, dərin nə qədər. Hələ sudan bir giriş istifadə edir. Deməli, bu o qədər dərinliyə salıb ki, deməli, çayın axın istiqamətini bu səviyyəyə gətirmək mümkün deyil. Bu işlədikləri yerə səviyyəyə gətirmək mümkün deyil deyini. Yuxarıdan bir arx açıblar və artıq vasitəsində suyu bu tərəfə vurub. Buradan artıq mənafədəri üçün istiqamətə vururlar. İndi təsəvvür edin ki, burada yaşayan kənd sakinlərinin və əhalinin vəziyyəti necədir ki, bir torpaqlarını suvarmaq üçün artıq su tapa bilmirdi.
kim bir qatıya əlinə qırılırdı sənə, şəhkətindir, keç rəddol burdan. Dedib, bir dənə qoyaram da qulağı onun ibnə, meydun burada qalar. Demək bu, kəsçinin əkdiyi yeri torpağı. O tərəfi şeydir, onundur, deyir yerimdir də. Ha, getirip töktüler oraya. Burada bizim yolumuz var. O ekinin mahvelediler de, ektiği şeyle mahvelediler. Onu bilmiyorum, onu ben görmedim, ben seslerini işte. Yani ekin arası olup da oraya. Değil, ben ekinlerle bostanla. Kesinlerle bostanla. Pahla, pomidor. Hadi her neyse de dolansınız. Dedi, kendinizi almışız, hamımızı buradan köşürecek. Bu kent bizimdi. Onu kim idi diyenin? Bu işçisiydi de, oran işçisi. Kimin işçisi, hansı şirketi? Onun şirketi, burayı bulalım. Şirket değil ya bu. Adı neydi kariyerin müdürü, adı neydi? Bu ilk defterinin adı var. Yo, bilim ümumiyyətlə bu kimdi, orada yeni ola bilər, o yuxarı tərəf ola bilər, aşağı tərəf ola bilər, kim idi? Bir söz bunu şey elədilər, çıxdılar Hüseynqulu Bağırov, Pirverdiyev, sonra üçüncüsü ki, Vahid Əhmədov, bizim deputat. Ha. O qüllələri görürsünüz, getdi ora, dedi ki, mən sement hazırlayıram, daşla qutardım. Bu daşı yığır paketlərə, sement müşkularına, göndərir xaricə. Hüseynqulu Bayırov bura gələndə nazir ekologiya yəni nazirliyi. Orada deputat gələndə nə məqsədə gəlmişdilər yəni? Nə məqsədə prezidentin yanına gəlmişdilər. Ki Xaçmaz batıb. Xaçmaza su gəlmir. Bax görürsüz bu çaya. Ha. Bax bunun qabağını yuxarılar daş tökə-tökə gəlirlər. Ha. İndi sıxacaqlar bunu ora çaya. Ha. Burada da bunlar ya daşın qazıyıb aparacaqlar. Çayla gedib çıxacaq kişinin bağına. İndi qulaq as, qulaq as. Cəmaat deyir də. Deyir, əvvəl şeyd olub. Allah. Ha, Abtalıb oldu, Hacıboladan. Bura, Allah. İşte o açıb bura. Ona deyib yığışdır, deyib, hara yığışdırırlar. 4 milyon xərc qoymuşam. Deyir, onda xaçımıza su ver. Götürüb 50-lik turbana, küblər bir deyə görünür, oradakı turba görürsün. Ha, ha. 50-lik turbana xaçımıza su çəkib bu kişi. O ağlı biraz... Kimdir, Hacıbala? Ha, Hacıbala. Ha, bunu mən götürdüm, sən götürdün, o bunu götürə bilməyəcək axı, bunu nətər götürsün? İndi bu dərinlikdən, buradan mən, bu çaydan, bu kənddən, bu kənddə. Əvvəl seçmişəm 02-nə, 09-nə, 05-nə, Tabriyyələ. İndi burada traktor keçə bilmir orada. Bu çayın hansı ki, bu suyun axını burada olur da, üzün döndərirlər yavaş-yavaş, bu yüzdəki istifadə eləsinlər. Yox, çayın yeri yerindədir ora. Ha. Ora yerindədir, o dərinə salırlar. Ortada traktor qazıydı orada. Bildim, bu su əvvəl gedişlərdən olub, buradan olub, yoxsa buraya nədir? Bu su buradan idi. Bax, indi bu qabağda görürsünüz, belə gedir. Atıblar ora, bax, o su yığılan yerə. Ha. Bax, burada kimdir bir dəqiqə? Bu prorabı vardı. Gəldilər, prorabı tutdular körpünün altından, əfsanın prorabı. Basdılar, başına apardılar. O 8 nəfər tutuldu, bunun da biri bağıran prorabı idi. Allah başlasın. Laf başına bari körpü. Azver şirkətinin prorafı idi, deyəsin tuturlar, Azver şirkətini. Bilmirəm, o köhnə firmalar yanında da, birincini qutarır, ikinci başlayır, orada var idi. O prorafı deyir, apardılar, hələ hindiyə kimi xəbəri yoxdur. Amma bunlara heç kimə şirkətini, deyə kurulu sud köşdür.